Ey kaş, ey kaş ki biz deyirik, kaş mən bunu eləyərdim. Bu kaşlar boşa getmir, əvəz yazılır. Etmiş kimi varsan, deyirsən, eləmiş kimi varsan. Allahın məntiqi budur. Ey kaş dedinsə, eləmiş kimi varsan. Niyyətin üzərindən hesablayırlar hər şeyi. Qiyamət günü olsun, görəcəksiniz. Nə etdi sualından daha çox mühüm, niyə etdi sualıdır qiyamətdə. Nə etdiyə yox, niyə etdiyə baxırlar, nə üçün bu işi gördü. Əməllərimiz qiyamətdə təhlil olunacaq. Təhlil nə mövzuda, hansı cəhətlərdən? Təhlilin mövzusu budur, niyə bunu elədin? Bu niyəsinə qiymət verəcəklər, niyəsə əsasında bizi dəyərləndirəcəklər. Allah insanın niyyətini baha qiymətə alır.